Azərbaycan brendi kimi bütün dünyada tanınan Asan xidmətin 15 mərkəzi fəaliyyət göstərir ki, bunlardan onu da bölgələrdədir. Ötən ilin fevralından Mingəçevir Asan xidmət mərkəzi də əhaliyə xidmətdədir. Bu xidmətdən hər gün 900 min nəfər sakin istifadə edir. Operativlik, şəffaflıq, vətəndaş məmnunluğunun təmini, nəzakətlilik, məsuliyyət və rahatlıq. Bu prinsiplər ölkəmizdə fəaliyyət göstərən bütün asan xidmət mərkəzlərinə aiddir. Mingəçevir asan xidmət mərkəzi də həmçinin. Ötən ilin fevralında bu mərkəzin fəaliyyətə başlanması ilə Mingəçevir şəhəri ilə yanaşı Yevlax və Ağdaş rayonlarında qeydiyyatda olan 340 minə yaxın vətəndaşın işi xeyli asanlaşıb. Asan xidmətin bütün xidmətlərinə demək olar ki, razıyam. Nədən? Əvvəllər düzdür, bəzi müəyyən yerlərə, bir neçə yerlərə getmək məcburiyyətində idik. Yəni bu da vaxt itməsinə səbəb olurdu. Amma burada hər bir şey bir yerdə cəmləşib və çox gözəl də xidmətləri var. Mingəçevir Regional Asan Xidmət Mərkəzində əhaliyə 10 dövlət orqanı üzrə 32 növ xidmət təklif olunur. Eyni zamanda burada bank, sığorta, tərcümə mərkəzləri kimi 68 növ funksional yardımçı xidmətlər də təşkil edilib. Şəxsiyyət vəsiqəmi dəyişməyə gəlmişəm. Yəni, bugünkü gündə bu asan xidmətin Mingəçevir şəhərində açılması bütün zəhmətkeş şəhərin həqiqətən də yəni, rifahı üçün çox gözəldir. Hər şey burada peşəkardır. Bir də ki, sevindirici oldu ki, işləyənlərin hamısı gənclərimizdir. Və çox qısa müddətdə operativ işləyirlər, qısa müddətdə bizi yola salırlar. Hazırda Mingəçevir Asan Xidmət Mərkəzində 154 nəfər işləyir, könüllülərin sayı isə 45 nəfərdir. Onların hər biri də sakinlərə yüksək səviyyədə xidmət göstərməyə çalışır. Könüllülərin göstərdiyi xidmətlərə aid olaraq biz sənədlərin hazırlayıb birbaşa əməkdaşlara yönləndirilməsi, eyni zamanda uşaq küçəsində uşaqlara xidmət etmək və eyni zamanda bura gələn hər bir vətəndaşın asan xidmətdən razı qalıb qalmaması haqqında sorğu keçirdik. Hazırda asan xidmət mərkəzlərinin xidmətləri ilə bağlı vətəndaş məmnunluğu 98% təşkil edir. Bunun 100%-ə çatdırılması isə mərkəzin əsas məqsədlərindəndir. Ona görə də mərkəzə daxil olan hər bir vətəndaşa xüsusi diqqət göstərilir. Bütün prosedurlar ətraflı izah olunur, problemlərin həlli üçün lazımi yardımlar edilir. Mərkəzimiz artıq bir ilə yaxındır ki, fəaliyyət göstərir. 173 minə yaxın müraciət sayı qeydə alınmışdır bu müddət ərzində. Günlük müraciət sayıları 900 və 1000 arası təşkil edir. Mərkəzə daxil olan vətəndaş ilk növbədə məlumat köşkünə yaxınlaşaraq sənəd paketi ilə təmin olunur və müvafiq pəncərələrə yönləndirilir. Mingəçevir Regional Asan Xidmət Mərkəzində Təhsil Nazirliyi və Azərbaycan Respublikasının Prezidenti yanında Vətəndaşlara Xidmət və Sosial İnnovasiyalar üzrə Dövlət Agentliyinin birgə layihəsi əsasında Asan Peşə Mərkəzi də yaradılıb. Məqsəd, ixtisaslı kadrların hazırlanması və onların qabiliyyətlərinin əmək bazarının dəyişən tələblərinə uyğun formalaşdırılmasıdır. Asan Peşə Mərkəzində 4 istiqamət üzrə elektrik, mexanik, santexnik, tikiş işləri üzrə ən müasir maddi texniki baza yaradılıb. Rəqəmsal dəzgahların kompüter operatoru peşəsində təhsil alıram. Burada bizim üçün xüsusi şəraitlər yaradılmışdır. Burada avadanlıqlardan, dəzgahlardan istifadə edərək biz təhsil alırıq. Peşəkar müəllimlərimiz var və çalışırıq ki, bu şəraitdən səmərəli istifadə edək. Mingəçevir Asan Həyat Kompleksində vətəndaşlar operativ xidmətlərlə yanaşı istirahət və əyləncə imkanlarından da istifadə edə bilirlər. Bunun üçün kompleksin yerləşdiyi ərazidə istirahət üçün açıq zona hesab olunan geniş park və uşaq əyləncə meydançası, həmçinin qapalı istirahət zonaları, kinoteatr, kafe və rəqs meydançası da qurulub. Samir Quliyev, Şahmurat Məmmədov, Tərani Ziyadzadə, Xəbərlər. Ölkəmizdə gedən